شكراً يا ربي شكراً هديت قلبي شكراً. Bağışlayan ve mehriban Allah'ın adıyla. Aile hayatının devamlı olması ve aile ocağında samimiyetin hakim olması için kadınla kişi birbirine karşı bazı haklara riayet etmelidir. Bu haklarla tanış olaq. 1. İtaat. İmam Bağir aleyhisselam buyurur. Bir kadın peygamberin xidmətine gelir ve deyir: Ərin xanımı üzərindəki haqqı nədir? Həzrət Peyğəmbər buyurur, o zaman ki, qadın 5 vacib namazını qılar, Ramazan ayının orucunu tutar, həccini yerinə yetirər, Həzrət Əlinin haqqını ki, itaəti vacib olan imamdır tanıyar və ərinə itaət edər. Behiştin 8 qapısının hansından istəsə, behiştə daxil olar. Ona görə də qadının ərinə görə olan ilk haqqı ona itaət etməkdir. 2. Əri üçün bəzənmək. Həzrət Peyğəmbər buyurur, qadına lazımdır ki, ən yaxşı ətirdən istifadə etsin, ən gözəl paltarını geyinsin və özünü ən yaxşı şəkildə bəzəsin. 3. Evdən bayıra icazəli çıxmaq. Həzrət Peyğəmbər qadının ərinin icazəsi olmadan bayıra çıxmasını qadağan etmişdir. Əgər qadın belə edərsə, evə qaydana qədər bütün səma mələkləri və cin və inslər onu lənətləyər. Ərinə əziyyət verməkdən çəkinmək. İmam Sadiq əleyhissalam buyurur, Məlundur o qadın ki, ərinə əziyyət verər. Onu qəmgin və qüssəli edər. O qadın xoşbəxtdir ki, ərinin hörmətini saxlayar. Ona əziyyət verməz, hər bir halda ona itayət edər. 5. Evdə xidmət etmək. Həzrət Peyğəmbər buyurur, o qadın ki, əri üçün ləzzətli yemək hazırlayar, Allah behişdə onun üçün müxtəlif təamlar hazırlayar. Deyər ki, dünyada çəkdiyin zəhmətlərin mükafatı olaraq ye və iç. 6. Əri ilə xoş rəftar etmək. Həzrət Peyğəmbər buyurur, o qadın ki, rifahda və çətinlikdə əri ilə yola gedər və ona itayət edər, Allah onu Əyyubun həyat yoldaşı ilə məşhur edər. 7. Özünü başqaları üçün bəzəmək olmaz. Həzrət Peyğəmbər buyurur, öz ziynətlərini ərindən başqasının nəzərində qoyma. 8. Ərinin icazəsi olmadan malını istifadə etməmək. İmam Sadiq əleyhissalam buyurur, qadının icazəsi yoxdur ki, ərinin izni olmadan qul azad etsin və ya sədəqə versin, ya nə isə bağışlasın və ya malını nəzir etsin. Ancaq vacib zəkatın, siley rəhmin, ehsanın icazəyə ehtiyacı yoxdur. Əlbəttə, qadının da əri üzərində haqları vardır. 1. Onun həyat ehtiyaclarını təmin etmək, yemək, içmək və geyinmək kimi. 2. Ehtiram göstərmək. Həzrət Peyğəmbər buyurur, o kəs ki evlənər, gərək həyat yoldaşına ehtiram qoysun. 3. Təmiz və pakizə olmaq. Necə ki, kişi xanımını təmiz və bəzənmiş görmək istəyir, qadın da ərini bu cür görmək istəyir. 4. Xoş rəftar və xoş dilli olmaq. 5. Ailə başçısı olduğunu göstərmək. Bəzi kişilər ailənin idarə olunmasını qadınlara tapşırır və ailə işlərində ancaq qadınlar qərar vermək haqqına malik olurlar. Bu əməl kişini zəlil edər. Thank you.